Salam. Hər vaxtınız xeyir olsun, dəyərli Facebook izləyicilərimiz. Bu videonu görürsünüzsə, mənlə razılaşırsınızsa, çalışın, paylaşın. Yəni, bir məsələyə münasibət bildirə bilmirsinizsə, heç olmasa paylaşaraq ona insanların marifləndirilməsində siz də öz dəstəyinizi vermiş ola bilərsiniz. Bugün 9 maydır, Böyük Vətən Müharibəsinin qələbə günüdür. İlk öncə bu qələbədə, bu müharibədə payı olan hər kəsin, bu dünyada köçmüş hər kəsin, bu dünyada olan hər kəsdən Allah razı olsun. Müqəddəs rusları, ruhları qarşısında baş əyirəm. Allah Taala məkanların cənnət eləsin ki, cənnətdir. Deməli, qısa məlumat, mən tarixçi deyiləm, mən riyaziyyatçı olmuşam. Birinci təhsilim riyaziyyat olubdur. İndi də tibbinlə əlaqəli təhsil alıram. Amma bir az məlumatım var ki, 600 min igidimiz gedib 41-45-in müharibəsinə yarısı qayıtmayıbdır. Bu müharibədə mən də, ailəmiz olaraq biz də öz payımızı almışıq. Anamın babası, Zahid babamız, Məmmədov Zahid Məzrə kəndindən gedib müharibəyə qayıtmayıb. Hətta bugün dövlət dairələrində belə onun haqqında heç bir məlumat yoxdur. Amma bilən bilir ki, gedib müharibəyə qayıtmayıbdır. Bizim başımız çox bəlalar çəkibdir. Tarix boyu biz bütün müharibələrdə, bütün dumanlı günlərdə düşmənimiz olan ermənilərdən əzablar çəkmişik. Məsələn, bayaq Həz Aslanov haqqında baxırdım. Həz Aslanovu öldürən, ölümündə əli olan Baqramyan da bir erməni əsilli marşal olubdur. Müharibə dövrü belə bizim milləti rahat buraxmayıblar. Baxmayaraq ki, müharibə gedir. Keçən gün Əyliz kəndində bir türk şəhidlər məzarlığını ziyarət elədim. Əvvəlcədən bilirdim ki, Əyliz'də ermənilər çox yaşayıbdır. Mənə çox təəccüblü gəldi ki, 20-ci ildə bizim kökümüzü qıran, bizi məhv eləməyə çalışan ermənilərlə üstündən 15-20 il keçməmiş bir yerdə yaşamağa başlamışıq. O şəhidlərin məzarından utanmamışıq. Düşünməmişik bu şəhidlər niyə gəlmişdi bizi, xilas eləmək üçün gəlmişdilər, ermənilərdən qurtarmaq üçün gəlmişdilər. Bu başqa bir mövzu. Mənim yaşadığım Düylün kəndində ermənilər o vaxt yerindən siliblər, sonra bugün yığma komandadır, hamı yığışıb gəlib ora. Yəni, qardaşlar, artıq başlayaq, artıq bu düşmənlərimizi anlayaq, onlarla bir küçədə yaşamayaq, onlarla bir kənddə yaşamayaq. Artıq bu marifləndirici işlərimizə başlayaq. Bilirəm, yetəri qədər içimizdə ermənilər var və içimizdə Azərbaycan türkləri var ki, özləri də bilmədən, cahilliyi üzündən, savadsızlığı üzündən o ermənilərə dəstək olurlar. Erməni dəyirmanı su tökürlər. Amma ta yetər, 100 ildir biz itirə-itirə gəlirik. Biz bu düşmən nə qədər bizim yanı başımızdadır, bizə yatmaq olmaz. Amma əfsuslar olsun ki, çox adam yatıbdır. Əfsuslar olsun ki, çox adam anlamır ki, bu soyuq dağının o biri tərəfi Ermənistandır. Yəni, tam Ermənistan olmasa da, ora Zəngəzur mahalıdır. Bu gün üçün Ermənistan Respublikasının tərkibindədir. İnşallah biz onu da azad eləyəcək. Bir daha Böyük Vətən Müharibəsinin iştirakçılarına, o zaman canından keçmiş əzdadlarımıza, babalarımıza Allahdan rəhmət diləyirəm. Ruhları şad olsun. Bizi də onlara layiq vətəndaş olmağımızı qismət eləsin. Sağ olun, var olun. Həmişə xalqımızda, tariximizdə qələbə günləri olsun. Məğlubiyyət günləri olmasın.